terk edirəməm bu şəhəri. Son dəfə geriyə baxıb gedirəm. Unutub qüssəni, qəmi, kədəri. Mən çox uzaqlara çıxıb gedirəm. Gedirəm yağışla, boranla, qarla. Mən qayıtmayacağım gələn baharla. Bəlkə verdiyim bu son qərarla özüm öz evimi yıxıb gedirəm. Mən çox uzaqlara çıxıb gedirəm. Sənlə yox, rəsminlə qucaqlaşaraq, göz yaşı tökərək uşaqlaşaraq, sevgilim, səndən də uzaqlaşaraq, coşğun bir çay kimi axıb gedirəm. Mən çox uzaqlara çıxıb gedirəm. Yeni bir başlanğıc, ümid adıyla, gedirəm qəlbimin bu fəryadıyla, məni kül eləyən nifrət oduyla, hər şeyi yandırıb, yaxıb gedirəm. Mən çox uzaqlara çıxıb gedirəm. Oxu bu şiirin bu son qismini, eşkimlə ruhuma yazdım ismini, səndən tək yadigar qalan rəsmini, son dəfə köksümə sıxıb gedirəm. Mən çox uzaqlara çıxıb gedirəm.